Yatmaram geceleri, gezirəm hey şəhəri. Səssiz ada və insanlardan, cəmiyyətdən, hətta internet mühitindən belə kənar olan bir insan. Neftçalanın Kürdilli adasında yaşayan, qulaq yoldaşını da itirdikdən sonra sözünü əsl mənasında tək qalan Vitalik Pironininin son vəziyyətini, nə yiyib, nə içdiyini, hazır ki durumunu öyrənmək üçün yola çıxdıq. Mənəm o tənha gəzən, mənəm o dərli gəzən, mənəm o məcnun olub gecələrdə qəmli gəzən. Biz əvvəldən atamız, anamız burada olub, burdan da rəhmətə getdi. Ta ondan sonra atamdan, anamdan qalan heyvanlardır, ona baxırıq burada. Vitalik də heyvanlarımıza baxır, biz də o üçün produkun gətiririk. Xəyal gəh dağdadır, gəh də aranda. Gəh göyə yüksəlir, gəh enir insan. Otaqda bir saat tək oturanda, 100 ilin dərdi ilə yüklənir insan. Bezdirər, tez yorar düşüncələr də. Nəfəsini verib dərd udar insan. Özündən başqası olmayan yerdə insan olduğunu unudar insan. Burada doğulmuşam, böyümüşəm də burada. Valideynlərim də buralıdırlar. İntası rəhmətə gediblər, bastırmışam bura. İndi qaldım da burada. Neçə il olar təxminən? Çox olur, anadan gəlmə. Neçə yaşınız var, yaxşı? 67. Maşallah, Allah can sağlığı, uzun ömür versin. Qabaq burada yol da vardı, məktəb də vardı, klub da vardı, kitabxana vardı, kənd sevid, boz, hamısı vardı. Burada da o bosta kətdədir. İntası həstəd 2-də yol kəsildi, həstəd 2-ci ildə. O vaxtdan lötkənlə gedib gəlirlər. Külə dağıtdı da burada. Dəstəliyirəm, istəyirəm, bu mənim işimdir. Bunu xıda balıq tuturlar da. Təksin mən tək qalmıram, heyvana su vururam, heyvana gəlirlər, içirlər, odaya gəzirlər. Özgəşmişəm, çox da darıxmıram. Arada gedirəm rayona, rayonda evim var. Gedirəm, qalıram, gəlir. Rayon bəs səsküldür, maşınlar o ayına gedir, bir ayına gedir. Amma bu da yaxşıdır. Mən özümü yaxşı hiss edirəm də istirahat edirəm burada. O çağlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Bu balıq qazandı. Buna göğsü qoyuruq. Bu süt qazandı. Bu da sütdaş pişirməyə qazandı. Bu da ət qazandı. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdim. Bu gözəl ov dağıdın, bədən ağındır, gözəl zabin. Bunun dağıdı adalətdir, ancaq familiya bilmir. Mənim yerim budur. Axşam gəlirəm, uzanıram. Elə bilirəm, salamsın mənim yanımda. Uçaqlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar, keçən günlərimi qaytaraydılar. Axı, sən öncə Zahid zəng elə, məsələn, burada deyirəm Zahid, bu al, əsas baş ağrısıdır. Telefon işlədirsiniz? İşlədirəm. Amma internetə girmirsiniz? Yox. Vasif, mənim telefon... Çox da istədə bilmirəm, amma başım çıxmır da ondan. İndi dədə telefondan çıxır, məndə balacan ucu telefondandır. Sizə... Siz odur ki, yesi nə onu bilirsiniz? Yes, nə o yes, o biləm. Kontrol yükləməyə o biləm, örgəşmişəm. Nə vaxt dəz gəlib çatsa, bu torpağı yuvsa, mən buradan çıxmalı olsam, mən buram torpağı götürəcəm. Qoyacam bir də kisiyə, salıfana, aparacam özümü. Mənim doğma yox, torpağımdır bu. Ala gözlüyəm, səndən ayrı gecələr. Bilir kimi uzun olur neylək.
bahçamızda kızıl güller her seher. Allah üzerine yiyem, çiğem de, derzen de balık, kıda balık olur. Kuştan da olur, tavşan, tıraş, aç kalma. Gelmişler, çekmişler, gelir sanılması tanış oldu, gittiler. Sonra geldiler, akıda geldiler, kino çekirdiler burada. Ben çekmediler, kino çekirdiler. Ondan sonra siz gelmişsiniz. Siz yine kadınsız, kızsız. Ben kucağlamışsınız, öpmüşsünüz. Can, ben size kurban. Can. Hoşunuza gelir, hemşe kucaklayayım. Yasemenle saçın yolu ne? Gelinci de olur. Ondan hırdası da olur. Orta. Hırda da olur. Rahatlı işlenir. Nenem verdi atamın anası. Bir de gelse örgedim pişme pişme. Şirniyat. Şirniyat pişme bizim paska olanda da olsun. He dedi yok he nene. İstemiyorum. İstemiyorum. Ama indi pişmeyim. Bir de olayı bacamıyorum da. Dört kabir var. Esas anamla atam olurdu. Ben hiç vakit onları tenkilemedim. Yok.